Regional məsələlər bütün platformalar üçün aktual səciyyə daşımaqdadır. Bu nöqtəyə nəzərdən artıq Türkiyədə Macron Fransası üçün arzu olunmaz məkana çevrilir. Tək Antalya deyil, Yelisey sarayının neokolonial siyasətinə zərbə vuran Bakı Təşəbbüs Qrupunun təşkilatçılığı ilə İstanbulda keçirilən dekolonizasiya, İntibah dövrünün başlanğıcı mövzusunda beynəlxalq konfransda da Fransa prezidentinə ünvanlanan müraciət faktiki bu ölkənin imicinə sarsıdıcı zərbə sayılmalıdır. Üstəlik, Fransa Milli Assambleyasında Kanaki, Yeni Kaledoniya üçün hansı gələcək adlı kollokviumun təşkili Macron hakimiyyətinin qlobal səviyyədə tənqidinə real əsaslar yaradır. Odur ki, rəsmi Paris dünya boyu itirdiyi reputasiyasına görə günahkar saydığı Azərbaycandan Cənubi Qafqaza özünün destruktiv müdaxiləsi ilə əvəz çıxmağa çalışır. Bir növ qisas alır. İlk növbədə sülh perspektivlərinə zərbə vurmaqla. Ermənistanı bugün silahlandıran, onlara ürək-dirək verən, onların hərbçilərini hazırlayan və növbəti müharibəyə hazırlayan ölkə Fransadır. Ona görə mən deyəndə ki, Fransanın siyasəti Qafqazda gərginliyin artmasına səbəb olur. Mən bunu nəzərdə tuturdum. Ermənistanda yersiz illüziyalar yarana bilər ki, nə vaxtsa onlar Qarabağ yenidən bizdən qopara bilərlər. Belə fikirlər onların cəmiyyətində dolaşır. O cümlədən rəhbər, deməli, qruplaşma daxilində belə fikirlər var. Və getdikcə, mən istisna eləmirəm ki, bu fikirlər daha geniş, necə deyərlər, yer tutacaq.